ATV xəbərə baxırsınız. Gənclər və İdman Nazirliyi tərəfindən Qobustan Dövlət Tarixi Bədii Qoruğu dəstəyi ilə Qobustan tarixinin daş yaddaşı adlı layihə həyata keçirilib. Layihənin məqsədi xarici qonaqlara Azərbaycan tarixi haqqında məlumat vermək, Qobustanın dünyanın ilk yaşayış məskənlərindən biri olduğunu çatdırmaq olub. Layihədə qədim dövrə aid olan mədəniyyət, məişət və ənənələr gənc aktyorlar tərəfindən təqdim edilib. Bakı Şamaxı yolu.